Hanım, parka geçmeyi istediniz. Bağlayıp var. Yer pikramı. İndi hansı yoldan geçeceksiniz siz? Yakin kendi bir bakarım yolda nece geçmeyi olur. Mayda Bakı'da keçiriləcək Gül Bayramına görə Mərkəzi Bankın qarşısındakı parka giriş bağlanılıb. Parkın mühafizəçisi deyir ki, Bakı Şəhər İcra Hakimiyyəti 1 maya qədər ərazidə çəkiliş aparmağı qadağan edib. Yolu parkdan düşen sakinler istiqamətlərini dəyişməyə məcbur olurlar. Parka keçmək istəyirdiniz? İşə getmək istəyirdim. Parkdan keçirdə iş yeriniz. Bəs niyə bağlıdır, bilmirsiniz? Parka keçmək istəyirdin? Ha. Bağlıdır? Ha. Niyə bağlıdır? Bilmirəm. Azərbaycanın eks-prezidenti Heydər Əliyevin doğum günü ilə bağlı hər il 10 mayda Gül Bayramı keçirilir. 2013-cü ildə iqtisadçı ekspert Natiq Cəfərli Gül Bayramına 30 milyon manat vəsait xərcləndiyini hesablamışdı. 2014-cü ildə bu bayrama görə xaricdən 6 milyondan artıq gül gətirildi. Rəsmilər gətirilən güllərin sayını desələr də, bunun üçün dövlət büdcəsindən nə qədər pul xərcləndiyini açıqlamırlar. Burada eğer indi bakarım svetofor varsa, svetofordan böyle ama ben işittiğime göre, yani bildiğime göre de yol geçende cərmə kəsirlər. Ona göre indi bakın görüm, birden de cərmələməsizlər yani böyle. Baka baka ilə baka baka.